Paşinyan bu dəqiqə, mən bunu dəfələrlə demişəm, yəni hal-hazırda Paşinyan Putinin əl meymunudur. Ola bilsin ki, təxribatın başlanma əmrini Paşinyan yox, Putin verib. Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı AK Partiya Başkanı Tural Abbaslı deyib. Son baş verən döyüşlərin Paşinyanın iradəsindən kənar baş verdiyini deyən Tural Abbaslı onu da əlavə edib ki, Ermənistanın bir neçə gün əvvəl işdən azad edilmiş müdafiə naziri məhz bənzər təxribat törətdiyinə görə Paşinyan tərəfindən işdən azad edilmişdi. Yəni ki, qalx deyəndə qalxır, otur deyəndə oturur. İndi quduranda da hər halda Rusiya ona bu və digər formada dərsini verir. Yəni şərt deyil ki, Azərbaycanla qarşı durmada ona Putin cəza versin. Mən inanmıram ki, Azərbaycan ordusu Putinin hansısa qurduğu oyunların bir oyuncusu kimi o oyunlarda iştirak eləməyə hazırdır. Amma biz özümüz öz maraqlarımızı təmin edirik. Bu maraqların təmin olunması Putinin maraqlarının üstə düşürsə, özü bilə, düşmürsə, yenə özü bilə. Yəni bu məsələdə artıq Azərbaycan müstəqil bir oyuncu kimi özünü aparır. Yəni burada əslində Ermənistan tam Rusiyadan asılıdır. Ola bilsin ki, məsələn, o təxribatın başlanğıcının başlanma əmrini Paşinyan yox, Putin verir. Amma bizə yox, onlara verir o təxribatın başlanma əmrini. Biz bəli, biz o başlanmanın qarşısını almışıq, o təxribatın qarşısını almışıq. Amma o əmri kim verib? Əgər Paşinyan, məsəl üçün, da bir məntiq yürüdək de, mən bunu dünən də dedim, baxın, Paşinyan özünün müdafiə nazirini işdən xaric elədi və səbəb kiminə götürdü, dedi, provokasiya edib, neyib, Xankəndinə icazəsiz gedib, düzdü və bu provokasiyadır, üç tərəfli bəyannaməyə provokasiyadır, razılaşmalara provokasiyadır, ona görə onu oradan uzaqlaşdırdı və özünün ən yaxın adamlar mavinini apardı, qoydu müdafiə naziri. Hansı ki, mavinin də müdafiə işindən nə qədər başı çıxır, çıxmır, o da başqa məsələdir. Yəni, adam oturuşundan bilinir ki, adam ümumiyyətlə bilmir müdafiə nədir, hərbi nədir. Amma necə olur ki, ən yaxın adamı təyin olunan günün səhərsi müharibə başlayır və iri miqyaslı demək olar müharibə gedir və bu Paşinyan bunu istəyirdisə, onda o müdafiə nazirini niyə çıxardı? O da zaten provokasiya edir. Yəni bu bizə deməyə əsas verir ki, bu müharibə, bu provokasiya, bu təxribat, bu təcavüzkar hücum heç də Paşinyanın iradəsində olmayıb. Yəni necə ki xatırlayırsınız, o vaxtı Rusiyanın təyyarəsi vuruldu və Erdoğan çıxdı dedi ki, mən əmr vermişəm, amma sonra artı bu FETÖ olayları, hadisələri çıxandan sonra dedi ki, mən məcbur edim, etiraf edim. Yəni başqa yolu yoxdur axı, ya Erdoğan çıxıb deməlidir ki, məndən orduda mənim nəzarətimdə olmayan qüvvələr var, onlar vurub Rusiyanın təyyarəsini, ya da deməlidir, mən vurmuşam. Həmin vaxtda Əhməd Davudoğlu da baş nazirdir, o da məsuliyyəti dedi ki, bir dost. Yəni təbii ki, götürdülər üzərlərini, çünki o, onun alternativi nədir, etiraf edirsən ki, mən öz dövlətimə sahibliyə eləyəmirəm, orduda iki qütblülük var və üç qütblülük var. İndi eynən Paşinyan, bax o vəziyyətdədir. Paşinyan etiraf eləyə bilmir ki, ordu onun nəzarətindən çıxıb. Artıq ordu Paşinyanın nəzarətində deyil. Ordu tam anlamda Rusiyanın nəzarətindədir və bu təxribatın səbəbkarı da Rusiyadır.